Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Paşinyanın tərəfdarından etiraf Qarabağda cəmi 40 min erməni yaşayır. Ermənistan Başnaziri Nikol Paşinyanın yaxın tərəfdarlarından hesab edilən deputat Vigen Xaçatryan sensasion açıqlaması ilə gündəm olub. O, Qarabağda cəmi 40 min erməninin yaşadığını bildirib və separatçılarla Bakı arasında diyaloğun zərurliyini qeyd edib. Musavat.com xarici mediaya istinadən xəbər verir ki, Mülki Müqavilə Partiyasının deputatı Vigen Xaçatryan gərginlik Rusiya və Azərbaycanın maraqlarından irəli gəlir. Biz Stepanakert ilə Bakı arasında birbaşa diyaloga keçməliyik deyə bildirib. Xaçatryan onu da bəyan edib ki, Artsaxın 40 min qəzəbli sakini Ermənistana gələrək hakimiyyətin dəyişdirilməsini tələb etsələr, Rusiya Federasiyası üçün yaxşı olar. Artsax Azərbaycanla birbaşa diyaloq aparmalıdır. Onu da qeyd edək ki, bu rəqəmin özü də şişirdilib. Real rəqəm 25-30 min arasındadır. Lakin rəsmi səslənən 120 mindən bir neçə dəfə az rəqəmin Paşinyanın tərəfdarı tərəfindən səslənməsinin özü də ermənilərin haqqa doğru bir addımıdır. Bu aksiya Azərbaycanın Laçın yolunu tam öz nəzarətinə götürməsi ilə yekunlaşmalıdır. İlk əsas nəticə isə ondan ibarətdir ki, artıq sülh məramlıların Laçın yolunu bağlı saxlaması nəticəsində Rusiya ilə Ermənistan arasında münaqişə vəziyyəti yaranıb. Təbii ki, əgər nəticə olmasa, həmin aksiyanın keçirilməsinin bir əhəmiyyəti olmazdı. İlk əsas nəticə isə ondan ibarətdir ki, artıq sülh məramlıların Laçın yolunu bağlı saxlaması nəticəsində Rusiya ilə Ermənistan arasında münaqişə vəziyyəti yaranıb. Paşinyan Kremli Rusiyadan tamamilə ayrılmaqla hədələyir və ona görə də Laçın yolunun birbaşa Azərbaycan dövlətinin nəzarətinə keçməsi ehtimalı var. Milli İstiqlal Partiyasının lideri, istiqlalçı deputat Etibar Məmmədov, moderator Aza Azərbaycan Ekofallarının Laçın-Şuşaxankəndi yolunda artıq ikinci aydır davam edən məlum etiraz aksiyasının bugünədək baş vermiş və qarşıda gözlənilən nəticələri haqda danışarkən belə deyib. İmumiyyətlə, Qarabağ ərazisi bütövlükdə Azərbaycanın öz hüquqi ərazisi olduğu üçün orada istənilən nəzarət, yoxlama və monitorinqlərin keçirməsi bir dövlət olaraq onun hüququdur. Sadəcə indi ermənilər Rusiya sülh məramlılarını ittiham edirlər ki, Laçın yoluna nəzarəti bərpa edə bilmədiklərindən yol bağlı qalıb. Azərbaycan tərəfi də haqlı olaraq Rusları ittiham edir ki, qanunsuz erməni silahlı birləşmələri öz ərazisindəki yataqlarda monitorinq keçirməsinə mane olurlar. Sülh məramlılar da bunun qarşılığında heç bir tədbir görə bilmir. Amma fikrimcə, bu böhran gec-tez başa çatmalı və Azərbaycanın Laçın yolunu tam olaraq öz nəzarətinə götürməsi ilə yekunlaşmalıdır deyə istiqlalçı deputat vurğulayıb. Ermənistan Rusiyadan nə istəyir? Əslində arzuladığından daha artıq verilib. Politoloq Oktay Qasımovun Yeni Sabaha müsahibəsi. Son zamanlar Ermənistan və Rusiya arasındakı münasibətlərdə ziddiyyətlər özünü büruzə verir. Ermənistan hakimiyyətinin yuxarı eşelonundan Rusiyaya qarşı səsləndirilən tənqidlər də şimal qonşumuz tərəfindən cavabsız qoyulmur. Nə baş verir? Ümumiyyətlə, tarixən erməni cəmiyyətində belə bir fikir mövcud olub ki, onlar hansısa imperiyaların kölgəsində yaşamalı, tərkibində olmalı və bütün məsələləri himayədarları həll etməlidir. Azərbaycanla münaqişə məsələsində də Ermənistan eyni düşüncəni davam etdirməkdədir. Ermənistanın qurulması, Qarabağda ermənilərin yerləşdirilməsi və münaqişənin yaradılması Rusiyanın əsəridir. Rusiya əslində ermənilərə arzuladıqlarından və gözlədiklərindən daha artıq şeylər verdi. Erməni cəmiyyətinə o şüur hakim kəsilib ki, 2-ci Qarabağ müharibəsində Azərbaycanla Rusiya vuruşmalı və Ermənistanı qorumalı idi. Bu gözləntilər özünü doğrultmadığı üçün Ermənistanda anti-Rusiya əhval-ruhiyyəsi güclənməyə başlayıb. Ermənistan Rusiyadan nə istəyir? Ermənilər hesab edir ki, onların destruktiv fəaliyyətini Rusiya və digər dövlətlər dəstəkləməlidir. Son il yarımda, xüsusilə də sərhədlər məsələsində, Azərbaycan Ermənistana sərhədlərin demarkasiya və delimitasiyası ilə bağlı təkliflər verdi. Sülh müqaviləsinin imzalanması üçün baza prinsipləri təklif etdi. Ermənistan bundan da boyun qaçırdı. Xatırlayırsınızsa, 2021-ci ilin may ayında Azərbaycan ordusu Kəlbəcər-Laçın istiqamətində qarın ərməsi ilə bərabər dövlət sərhədlərimizə çıxdı. Bu da Ermənistanda böyük ajiotaja səbəb oldu və İrəvanda hesab etdilər ki, yenə də Rusiya və Kirin Ermənistanın əvəzinə Azərbaycanla münaqişəyə girməli, yaxud danışıqlara getməli və güya Azərbaycanı öz sərhədlərinə qayıtmağa tələb etməlidir. Nəhayət, Laçın yolundakı özbaşınalıq və onun öz təyinatından kənar istifadələrə imkan yaradılması, həmin yoldan Qarabağ ərazisinə mina, silah-sursat, digər hərbi təyinatlı yüklərin daşınması, o cümlədən İrandan və digər ölkələrdən terrorçuların Qarabağa keçməsi Azərbaycanın səbrini daşırdı.
Eləcə də təbii sərvətlərimizin talan edilməsi ilə bağlı Azərbaycan tərəfinin konkret monitoring aparılması ilə əlaqədar tələbləri oldu və bu tələblərin yerinə yetirilməsi üçün ekofəalların aksiyası başladı. Ermənistan bu dəfə də hesab etdi ki, Rusiya sülh məramlıları ekofəalların aksiyasını dağıtmalıdır. Lakin Rusiyanın da əl üzünü yumaq olmaz. Əlbəttə, Rusiya bir çox məsələlərdə üzərinə düşən funksiyaları yerinə yetirməli idi. Ən azı 10 noyabr anlaşmasında qarant tərəfi olaraq Ermənistandan həm Qarabağ ərazisindən öz qoşun hissələrini çıxarılmasını, həm kommunikasiyaların açılmasını tələb etməli, həm də Laçın yolunun yalnız humanitar məqsədlər üçün istifadəsinə şərait yaratmalı idi. Bunları etmədiyinə görə vəziyyət xeyli gərginləşdi və Ermənistanın Rusiyadan gözləntiləri xeyli artdı. Artıq gərginlik o həddə çatıb ki, bunu diplomatik vasitələrlə gizlətmək mümkün deyil. Ermənistan hakimiyyətinin ən yüksək pillələrində olan şəxslər, Xarici İşlər Naziri Ararat Mirzoyan, Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryan, Baş nazir Nikol Paşinyan və parlament sədri Alen Simonyanın dilindən biz Rusiya əleyhinə tənqidi fikirləri və ittihamları eşitməkdəyik. Təbii ki, Rusiya tərəfi də bu ittihamları cavabsız qoymur və Mariya Zaxarova, Dmitri Peskov və Sergey Lavrovun dili ilə Ermənistana müəyyən mesajlar və cavablar verilir. Son açıqlama da məhz buna yönəlib. Bəlkə Rusiya bununla Ermənistanı günah keçisinə çevirmək istəyir. İnanmıram. Əslində bu mesajda Ermənistana deyilən fikir ondan ibarətdir ki, bu termin oyunlarını bitirib, nəhayət, qərar verilməli və sülh prosesi aparılmalıdır. Hərçənd Rusiyanın özü də təklif etdiyi variantda təəssüf ki, sülh müqaviləsi məsələsini önə çəkməmişdi və bu da Ermənistana xeyli dərəcədə ürəkdirək verdi. Diqqət etmişdinizsə, Rusiyanın təklif etdiyi variantda əsasən texniki məsələlər önə çəkilirdi. Humanitar məsələlər, kommunikasiyaların açılması və sərhədlərin delimitasiya olunması. Sülh müqaviləsi nəzərdə tutulmurdu. Amma Avropa və Qərbin təşəbbüsü ilə olan görüşlərdə isə sülh müqaviləsi önə çəkilir və texniki məsələlər onun adınca gəlirdi. Artıq əminliklə demək olar, Xankəndi nəzarətə götürülür Mixaylov. Azərbaycan Prezidenti İlham Əliyevin son müsahibəsindəki mesajlar göz qabağındadır. Görünür, onun çıxışı Nikol Paşinyan rejiminə son xəbərdarlıq olacaq. Bu təhdid deyil. Rusiya, Azərbaycan və Ermənistan liderlərinin 2020-ci ildə üçtərəfli bəyanat imzalamasından sonra keçən müddət ərzində yekun nəticədir. Əliyev diqqətə çatdırdı ki, Ermənistan bu müddət ərzində üzərinə götürdüyü öhdəliklərin əksəriyyətini yerinə yetirmədi və sülh müqaviləsinin imzalanması prosesi bir addım belə irəli getmədi. Yeni Sabah az xəbər verir ki, bu fikirləri Cənubi Qafqaz ölkələrinin strateji araşdırmalar mərkəzinin direktoru Yevgeni Mixaylov səsləndirib. Əsas nəticə ondan ibarətdir ki, regionda yalnız Azərbaycan və Rusiya sülh istəyir. Xüsusilə Rusiyanın xüsusi hərbi əməliyyat keçirdiyi bir vaxtda Kremlə yeni bir münaqişə lazım deyil. Artıq əminliklə demək olar ki, 2023-cü il Azərbaycan Qarabağın qalan hissəsini Xankəndi də daxil olmaqla öz nəzarətinə qaytaracağı il ola bilər. Ermənistan ardıcıl olaraq Azərbaycan və Rusiya ilə bağlı təxribatlar törədir. İrəvan bizim sülh məramlılarımızdan razı deyil. Bu baxımdan Fransanın Qarabağa missiyasının yeridilməsi ilə bağlı çağırışları da təsadüfi deyil, deyə o qeyd edib.